Bu gün Azərbaycan iqtidarına inam ölüb. İnamdı ölüb. Ondan sonra bu bunlardan umacaq da heç nə yoxdur çünki heç nəyi həll etmirlər. Və beləcə səhvə başa düşmürəm bu xalq buna nə qədər dözəcək. Cəmatı, yana, bu, məhəmdə, mən cəmaatı isyana qiyama səsləmirəm. Bu məndə xasiyyətimdə də yoxdur. Həmişə demişəm bizim partiyamız da bu şeylərdən uzaqdır. Hətta mən biləsiz partiyamızda gelir çalışmışız ki Azerbaycan'da Karabağ problemi hâl olunca bu karşılıklardan çıkınca falan heç biz küçelere e, de çıkmayacak. Biz ancak danışlar ve e, başka diş yollarla bu problemlerin her olmasına çalışacağız. Yeri gelende teklifler edecek, yeri gelende hükümetten talep edecek, müracaatler edecek, bu kadar. Yani biz hiç mitiklərdən də taraftarlığı. Nə heç yalışsan. Ya. Amma İlham Əliyev sən başa düş, hər şeyin həddi var. Hər şeyin bir bilirsiz, sonu var. Ona görə də ayət dedim İlham Əliyev. Heç nə əbədi verilmiş. Heç nə. heç nə əbədi deyil. Almaniyanı bir nömrəli Avropanın bir nömrəli iqtisadiyyatına çevirmiş. Mərkəzdə getdi. Putin də gedəcək. Düzdür, Merkel vaxtı çatdı getdi qalındı. Ancaq o da əbədi qala bilmədi ömrünün sonuna qədər. Ona heç ehtiyac da yoxdur. Ancaq bu tərəfdə avtoritar rejimlərdəki Putin də gedəcək. Lukaşenko da gedəcəy. Sən də gedəcəksən İlham Əliyev. Sən ömrün yorzu qalas deyilsən. Ancaq bayaq dediyim kimi imza ortada, çıxışların, münasibətin, dediklərin ortada. Sən harak açacaqsan. Sonunda biz istər istəməz Qarabağdan o işğalçı qoşumları çıxartmaq üçün bəlkə də toquşmalı olduq. Bunun səbəbkəsən. Olmayacaqsan, Milad Əli. Sən dələtlənməyəcəksən. Bəs sənə bir ağsaqqal məsləhəti verim. Özün bil. Sən əgər bunu təcili edəməsən, İlham Əliyev bəziyə çox gərgin olacaq. Putin cəni nə edər müdafiə edə biləcək? On özünün vacibliyi olduça ağır. Axı bilsən belə deyir bizim Azərbaycanda papağın qabağını qoy kiçirlər. Soru sən kim müdafiə edəcəksən? Heç kəs. Sənin dünyada necə tanıyırlar özündə bilirsən. Qonşu dövlətlərlə münasibətlər necədir onu da bilirsən. Sənin heç bir qardaş Türk ilə düzəməli münasibətin yoxdur. Onlar heç nə demirlər ki, arada dostluq, qardaşlıq, eyni millət bir-birimizdən narazılıq yaranmasın. Onlar sən bütün hərəkatların qınıyılar və narazıdılar, onu da biləsən. Bu vaxtda da bizim məlumatımız var. Türkiyə rəhbərliyi sənə kardeş deməyinə baxma. Sən sevmirlər. Çünki sən sırf rusiyanlı adamsan. O Rusiyada heç vaxt Ukraynalı səmimi dostluq edə bilməz. Onların planı bizi işğal etməkdir, bizi əzməkdir. Türkiyənin planı bizi azad etməkdir. Bu iki qüvvə baş başa gələndə məlumdur ki, Onun biri səni səbəb bilməz. Çünki bu xarici də sən yaradırsan. Bu günə simsan müharibədən sonra bir dəfə Ankaraya getməmsən. Niyə gedir? Dərdini azarı orada danışmırsan, bölüşmürsən. Çünki sən sərf etmir. Ora gedəndə səndən çox ciddi məsələlər tələb edəcəklər. Sən də sığınmışsan Putinə. Qorxursun e, və gətirib alsursan Qarabağda. Qarabağ Şixalovlu Azərbaycanın gözəl güşəsi, önəmli bir yerdir. Bu anada durup değilsen Karabağ bizimdi. Sen özün gülmürsen bu söze. Karabağ bizimdi değil Aliyev. Necə bizim olabilir? bilər? Qoğlu parçalanıp parçalanıb bir yerdədir. Necə bizim olabilir? Sen Sən neyi azad eləmişsən? Birinci bütün qələbələr şanlı ordumuza onun cəsur komandirlərinə məxsusdur. Bizim o əskərlərimizə məxsusdur. Sənin burada heç elə bir rolun da olmuyor. Sən neyinəmsən? Sen bize mani olmamsan derdim. Mani olmamsan. O da e, bazı meseleler vardı başta mani olan kuvveler onu bizim kardeşlerimiz e, kenarlaştırdılar ve iş oğul yetti.